Bəli, böyük qayıdış planına əsasən sakinlərin işğaldan azad olunmuş doğma yurdlarına köç prosesi mərhəli şəkildə həyata keçirilir. Bu zaman əsas prioritetlərdən biri də məhz təhsilin də geri qayıtmasıdır. Bu baxımdan ilkin addımlardan biri də bağçaların təsis olunmasıdır ki, məhz biz hazırda da Sus kənd uşaq bağçasındayıq. Bağça tamamilə hazırdır. Son təmizlik işləri həyata keçirilir ki, artıq bir neçə gündən sonra bağça öz balaca fidanlarını qəbul etməyə hazır olsun. Qeyd etdiyimiz kimi, bağça bir mərtəbədən ibarətdir və 50 yerlik nəzərdə tutulub. Bir-bir otaqlara daxil olaq, otaqlardakı bu gözəl mənzərəni sizlərə təqdim edək. Bura həm musiqi, həm də idman zalı üçün nəzərdə tutulub. Balaca fidanlarımız burada həm musiqi biliklərinə yiyələnəcəklər, eyni zamanda sağlamlıqlarını daha gözəl inkişaf etdirmək üçün idmanla məşğul olacaqlar. Divarlardakı dizayn isə elə balaca fidanlarımız kimi rəngarəng və sözün əsl mənasında göz oxşuyur. Digər otaqlara daxil olaq, burada balaca fidanların həm gələcək inkişafı baxımından, eyni zamanda onların rahatlığı baxımından çox ən müasir standartlara cavab verəcək şəkildə təsis olunub. Bura isə onların kiçik geyimə otaqlarıdır deyə bilərik. Qarşıda isə bizi balaca belə özləri kimi rəngarəng olan sinif otaqları qarşılayır. Burada onlar yeni-yeni biliklər əldə edəcəklər və Azərbaycanın gələcək inkişafı naminə dayanmadan çalışıb addımlar atacaqlar, uğurlar əldə edəcəklər. Qeyd etdiyimiz kimi, Sus kəndində 25 hektar ərazini əhatə edəcək yeni bir yaşayış təmin olunub ki, 59 evdə tamamilə hazırdır. Bununla yanaşı, eyni zamanda 132 yerlik məktəb də tamamilə hazır bir vəziyyətdədir və qısa zamandan sonra həm bağça, həm də ki məktəb öz balaca doğma fidanlarını, eyni zamanda şagirdlərini qarşılamağa hazırdır və biz də ASV Xəbər komandası olaraq həmin görüntüləri, tarixi anları da sizə təqdim etməyə çalışacağıq. Hələ ki, Sus kənd bağçasından sizə çatdırmaq istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxılışlarımızda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir.